Salam dostlar, kanalıma hoş geldiniz. Mən Elmir. Bugün yeni videoyla qarşınızdayım uşaqlar. Deməli, bugün nə varıq? Bugün bırı dərəcəli girik və bu bırı dərəcəlidə ilk tapdığım silah ilə win almağa çalışırıq. Uşaqlar, bu ilk oyunumdur. İnşallah bu oyunu alarıq. Udursam da paylaşacağım uşaqlar, bunu deyim sizə. İndi görək bəxtimizə hansı silah düşür. Burada karakterimizi quraşdırdıqdan sonra giririk oyuna. İndi görək nə var uşaqlar. Bir dənə zəhmət olmazsa kanala abunə olun, videoya like atın. Uşaqlar, izlənmə gəlir amma like'ımız çox azdır uşaqlar. Yəni like dəstəyi görmürəm sizdən uşaqlar. Düzdür izləyirsiniz, sağ olun, var olun amma abunə də olsunuz. Amma like çox azdır uşaqlar. Bir dənə like və abunə olsanız sevinərəm uşaqlar. Deməli Bermuda gəldi. Bu Bermudanın Sibir adası. Bermuda deyil, Sibir adadır. Səhv dedim, üzrlü sayın. Burada bu yumru evin üstünə düşə bilərik, binanın üstünə. Bir dənə baxaq görək. Ya da onun başını bıraq, gedək bu sol tərəfə. Orada içində banı verirsə, bir dənə gig yollam. Bir dənə bura gedək. Uşaqlar, bunu deyim ki, shorts videolarımız, son shorts videolarımız bir 15-20 videomuz babat tutdu uşaqlar. 2K, 3K, həm 8K izlənən videolarımız var. Buradan görək hansı silah düşür bizə. İnşallah bir dənə yaxşı silah düşər. Yəni nə uzaq, nə də yaxın. Ha, bu nədir? P90 pis deyil. Amma nə idarə eləyər görək nə tərdir. Yəni çox sevmirəm, yəni çox oynamadığım silahdır, amma bir ara yəni xəstəsi idim. Yəni et girirdim, bunu götürürdüm. Bırı girirdim, bunu götürürdüm. Onda hassasiyyətim var idi ona görə. O, burada Dragon falan var idi. Qəşəng. Bu nədir? Bu silahın hələ temasını çözə bilməmişim. Yaxşı ki bu düşmür. Bu silah düşsə sən gic olardım mən. 4x taxmaq olur bu P90. Yox la. Qul alsın. Burada gülləsi var, götürəmədim. Bu video çəkəndə uşaqlar, məndə belə bir şey olur, tutmur. Eğim tutmur. Bir dənə səs verək buna. Baxa görək bu alavardadır sol tərəfdə. Bir dənə görək hardadır. Uşaqlar, bir dənə zəhmət olmasa videoya like atın. Bundan sonra da nə bilim hansı içeriklərin çəkməsini, çəkməyimi istəyirsinizsə yazın yorumlara. Hansı silahla win alım və ya neçə kill alım. Yəni sizə qalıb. Bir dənə yorumlara yazın ki, məsələn deyək ki G18 ilə, məsələn Vektor çıxdı qabağımıza, Vektorla məsələn 9 kill al, 10 kill al, yəni sizə baxır. İndi görək bu oyun neçə kill alır. Hələlik 0 killimiz var. Allah təpədən vurdu. Yoxsa bu ya, sağ tərəfdən binanın üstündən vurdu. Düşər yəqin oradan. Yenə onu götürə bilmədik o güllələri, yələyi. Bir dənə bura çıxaq. Neysə bura xəritəni tam bilmirəm. Oo, bomba kafa getdi dürbünlə. Tam buranı bilmirəm. Xəritəni. Yəni bu xəritəni çox az oynamışam. Görürsüz yəni uşaqlar. Bir dənə P90 götürürəm. Yəni başqa silah götürmürəm. Burada Dragon görürəm, ürəyim ağrıyır uşaqlar. Baxaq görək gəlsin bir dənə, siz də ona kimi like atın. Ayaq səslərini eşidirəm. Ayaq səslərini eşidirəm amma tam temasını tuta bilmirəm uşaqlar. Uşaqlar, bundan sonra bir dənə də video çəkmə fikrim var. Bu dəfə özüm haqqında danışmaq istəyirəm. YouTube'a necə başladım, nə qədər vaxtda oynayıram. Burada canını azaltdım, polunu, canı bildiyiniz azdır uşaqlar. Burada Mag 7 ilə mən vuramadı Allahın qoyunu. Deyirsən Rus idi, yoxsa erməni idi mi? Neysə, əsas o da aldıq. Burada tavanı götürüm mü, yoxsa götürməyim mi? Götürüm tavanı, götürərəm geri qaydanda. Tava pis deyil. Oy belədir. Orada AVM var idi. Buz qıran AVM. Ay belə, sağdakına bax, yerə təmiz. Belə, onun da canı az idi. Kafa falan attım. İçəri keçdi bura. Bu gələcək bura, harda olsa gələcək. Burada gözləyək, burada da mayın qoymuşuq. Mayına 100% şey onu bilirəm. Sağ tərəf buzdu, biraz tez gəlsə sağ tərəfdən çıxa bilməyəcək. Düşdü və dediyim kimi burada nə ara gözləməyək, can basmasın. Ay belə. Gözlə görün burada. Yəni buz qırılmıyor. Ay bilet. Mənim ağzımı. Buna bax, biraz da vursa getmişdim az qala. Yaxşı Dimitrimiz var. Dimitri olmasa yoxdur, bu oyun getməz. Amma bir dənə GG olam yəni. Bizə də məndə olayıq ya uşaqlar yəni. Başqa adam da olmayaq. Bura bir dənə mine tullayaq. Bu da gəlir. Oy bilet, getmədi. Bu da düşdü. Qaqa, eləcə deyirsən mən bunları mine alacağam. Ey. Mine işlətmək var uşaqlar. Yəni silah olaraq deyirəm ki, ha birinci hansı silahla, birinci hansı silah danışa bilmədim. Birinci hansı silah qabağımıza çıxsa, onunla video çəkəcəyik. O da P90 çıxdı, P90-la çəkəm. Bura güllələr çoxaldaq biraz. Bu şey artırmır, o sarı EP artırmır. Aşağıda adam var. Bu bunu kim aktivləşdirdi? Bu aktivləşdirdi yəni. Ama bunun buzu yoxdur ki. Bu bomba paketdir la. Ya bu təzə gəlib axı, heç xəbərim yoxdur. Bu bomba paketdir. Buzu sonradan atdı. İstədi evə girə, gördü girə bilmir, buzu atdı. O da daha gecikdi orada biraz. Burada bir dənə drop ataq uşaqlar. Drop götürür, bəlkə dropda nəsə verdi. Verdi deyəndə nə götürəsik? Bəlkə güllə və zat verə. Gülləmiz də boldur. Elə bir 353, 383 güllərlə uğraşım. Bura yoxlayaq görək o yenə adam varmı divarların arxasında, göstərir axı buradan. Heç kim yoxdur. Yenə də baxaq, bu nə, bu nədir? Bunu götürək lazım olar, bir dənə gülləmiz qurtarar. Çünki bir güllədir, biz silahda oynayırıq. Gülləmiz çox gedəcək. Uşaqlar, qrafikim inşallah yaxşı görsənər sizdə. iPhone-da oynayıram. Qrafikləri 1080-ə qoymuşam. 2K da eləyə bilərəm. Prosto 2K-ya CapCut şey istəyir. Adı nədir onun? Premium istəyir. Premium da yoxdur iPhone-da. Yəni Android olanda yükləmək olurdu. Prosunun, bunda olmur. Zibil iş budur. Baxaq görək. Deməli 5 killimiz var uşaqlar. 8 nəfər qalıb. Max ala biləcəyimiz kill sayısı 13-dür. O da inanmıram. Çünki öldürmələr olacaq. Hamısını mən öldürə bilməyəcəm. Yəni əlbət ki, yəni əlbət nə də la, bütün qarışdırdım nəysə. Ən yaxşısı danışmayım. Siz də oyuna baxın bir dənə. Yəqin qalaqlaşarlar yəni orada da kill sayısı azalar. Yəni 8-ə qalar ki. Çoxdan da video çəkmirəm. Bütün danışığım iti təmiz. Yəni belə normal danışıqda yəni adam o qədər çətinlik çəkmir. Amma video çəkdikdə istər-istəməz adam təntiyir. Yəni yanında heç kim olmasa belə, yəni video çəkirsən, video çıxarmağa çalışırsan. Allah, burada mən nəyə durmuşam? Elə bir burada mənim HVM falan var, uzaqdan vuracağam. 8-9 vurur uzaqdan. Bəlkə canınız ola. Ey bilə, bu nə də? Yəni, bunu yerə tollamayın da, ha? Oy bilə, mayına düşdü. Elə biləm o vurur, qorxuram. Ey. Səlvəri aşırdaq. Bir dənə bomba. Bombaya düşərsən də yəqin. Uy, blядь, bombaya düşdü promoy. Mayınlardan, mayın nədir? Bombalardan döyüşürük. Bura bir dənə mayın. Ki, bir dənə oradan gəlsə mayına düşsün. Yerimiz dəyişək, o bizim arxamızdan gəlir inşallah. Gəlmir. AVM-si var elə bir onun. Elə gördüm yoxsa. Deyəsən hə var AVM-si. Burada birini tullayaq ki, uzata bilməsin, yuxarı qaçdı. Bijdi. Sol tərəfə getmədi, yuxarı qaçdı. Gördü ki, yuxarıda yoxdur. Buzu qəşəngdir. Bombaları yığıb ey. Qız deyirsən, it qız it. Burada da heç nə yoxdur. Lootlara çox gedirəm. Yəni bir max oynayacağım silah bir silahda vəsiyo. Mən niyə bu qədər loota gedirəm bilmirəm. Mayına görə gedirəm. Yəni, mayın yenə yaxşıdır. Oğlan deyil, bizim qızdır. Qaşı kafa. Aralaş görək. Ağac arxası oynadıq amma nəysə daha nə var? AVM var. AVM şeydir. Yedi. Qırmızı olandandır. Bir dənə bura mayın tullayaq ki, gələn olsa düşsün. 364 gülləmiz var uşaqlar. Bir dənə videoya like atın. Əgər bura kimi gəlibsinizsə bir dənə səs eləyin görək. Bura kim gəlibsinizsə uşaqlar izləyibsinizsə bir dənə görək kimlər izləyib, bir dənə səs eləyin. Yəni bilək görək kimlərdir, yəni. Biz də elmas falan dağıdanda adamımızı tanıyaq. Yəni bizə dəstək verənləri görək. Başım bura soxum. Rahat eləyim, yoxsa yuxarıdan vursalar getdim. Bir dənə buna vuraq qaçaq. Neçə dəqiqədir lan? 11 dəqiqədir. 11 dəqiqədir video çəkirik. Boğazım qurudu. Burada ən tırstığım yerlər buradır elə. Yəni qorxuram bu yerdən. Yəni heç də oynayanda qorxuram bu yerdə. Amma güvənli yerdəyik bu dəqiqə. Plus 3 nəfər qalıb uşaqlar. 3 nəfər qalanda adam biraz tırsır. 7 kilimiz var. 3 nəfər deyəndə mənlə 3-dür. İkisini alsam 9 eləyir. Görək nə olur. Amma heç bir görsəm bu dəqiqə pusurlar deyəsən. Mən də pusuram. Amma nə isə də. Məncə biri ev tərəfdədir, biri də sol tərəfdədir. Onun üçün qarşılaşmırlar. Yoxsa qarşılaşmış olarlar idi çoxdan. İzləyənlərə baxaq. Bəlkə erməni falan var, yoxdur. İki də erməni də bilmirəm. Baxaq görək. Bir dənə baxım görüm. Hala yoxdur burada mayın. Dedim bəlkə mayın ola. Bir nəfər ələndi, alanda qaldı deyəsən lan paket ya da mayına düşdü bilmirəm. Əvvəl ölənlər mayına düşür. Bura mayınlar atıram ki, yəni alanı aşağı verir uşaqlar, taktikadır. Mayını ora atsan, o ağacın dalına keçdikdə mayına düşür ölür. Yəni elə bir taktika işlədirəm. Nə görək, yəni işə yarayır mı bilmirəm. Yəni oynayanda yəni məntiqlə oynamaq lazım uşaqlar. Yəni özüm tərif eləmirəm amma çox vaxt məntiqlə oynayıram. Baxaq görək. Bura görsənmir uşaqlar, bu hardadır? Yuxarıdadır bu. Bu lompaket yoxsa burada çıxıb can basır bayaqdan da. Başımızdan zaten vurmasa yaxşıdır. Bir dənə görək. 13 dəqiqədir, 14 dəqiqədir uşaqlar. Yəni burada əziyyət verirəm. Bir dənə zəhmət olmasa videoya like atın, kanala abunə olun ki, daha çox video gəlsin. Hansı silahla oynamağımı sizsə yorumlara yaza bilərsiniz uşaqlar. O mayına düşdü görürsünüz uşaqlar. Ondan da keçdi amma mayını gördü. Baxın buradan yoxlayaq. Sol tərəfə keçdi bu. Nəsə bu biraz pusucu oxşuyur. Baxım görüm bir dənə. Arxa tərəfə keçsə bu vurmur uşaqlar. Yəni açıqda gedirəm bu dəqiqə vurmur. O baxım bir dənə uşaqlar. Baxın bir dənə. Bura bir dənə tulun bəlkə gəldi. Yəni bu zatsa Belə. Həm də belə atanda uşaqlar, yəni 8-9 canını aparır, yerini təxmin edə bilirsən ki, yəni buradadır, burada deyil. Burada bir dənə yoxlayaq, yoxdur içəridə də. O belə mənim kimi oradan durub baxır, yoxlayır. Amma biz ora çıxası deyik, yəni. Çıxsaq vuracaq bizi. Biz bura bunu tullayaq ki, oradan güllən sıxsa dəyməsin bizə. Yəni bu da bir taktikadır uşaqlar. Yəni yadınızda qalsın. Görürsünüz, oradan belə əyləndi, o vura bilmir aynadan sizi. Yəni aynadan sizi görmür. Oy belə. Bu hardan çıxdı? Arxadaymış. Oy belə. Bu lomba getdi biraz. Vuranmır. Düz arxamdaydı la. Oradan arxadan vurmaq çox asandır da, yəni. Əlim dolaşdı bir-birinə təmiz. Özüm ölüm. Oy bilət. Nəysə uşaqlar. Gördüyünüz kimi bunu da aldıq. Bugünkü videomuz bu qədər uşaqlar. Yəni zəhmət olmasa kanala abunə olun, videoya like atın ki, daha çox video gəlsin. Bundan sonra hansı silahın gəlməsini istəyirsinizsə uşaqlar, yorumlara yaza bilərsiniz. Öpdüm hamınızı, sağ olun.